Alright, so you ready to do this? Alright, how this is going to work, you're just going to breathe normally, stay relaxed. Whenever you're ready, go ahead and pull back on that stick, okay? Okay. Alright, keep your head back. Stare at the light bar, breathe normally. Sir? You okay, sir? You doing alright? Whoa, yeah. Bunu gördünüz. Bu adam qırıcı təyyarə pilotları üçün nəzərdə tutulan xüsusi sentrifuqada təlim keçir. Amma bu adam niyə bu hala düşür? Səbəbi G qüvvəsi kimi bilinən bizim yer çəkimi və yaxud qravitasiya dediyimiz qüvvədir. Kainatda istənilən kütləsi olan cisim müəyyən cazibə qüvvəsinə sahibdir və bunu kainatın zaman-məkan toxumasını əyməklə qazanır. Bu qüvvənin müəyyən bir miqdarı vardır və hər planetə görə bu göstərici dəyişir. Məsələn, bizim planetimizdə bizə təsir edən G qüvvəsini biz 1G olaraq qəbul edirik. Bu qüvvə bizə başımızdan aşağıya yerin mərkəzinə doğru təsir edir və bizim rahat ayaq üstə gəzməyimizi təmin edir. Əgər sizin 70 kg çəkiniz varsa, 1G təsiri zamanı 70 vurulsun 1, yəni 70 kg olaraq öz çəkinizi hiss edirsiniz. Orbitdəki stansiyada olan astronavtlara təsir edən cazibə isə 0G qəbul edilir. Orada cazibə qüvvəsi yoxdur çünki. İndi başa düşürsünüz, niyə uzun müddət kosmosda qalan astronavtlar qayıtdıqdan sonra ayaq üstə qalxmaqda və yeriməkdə çətinlik çəkirlər? Ancaq biz süni yolla bizə təsir edən G qüvvəsini artıra bilərik. Daha doğrusu, bunun üzərimizdəki təsirini hiss edə bilərik. Necə və harda? Avtomobillə gedərkən dostunuz anidən qaz pedalına bastıqda sizi geriyə doğru oturacağa sıxan qüvvə G qüvvəsidir. Məsələn, Bugatti Veyron və bu kimi avtomobillərdə 2.3 saniyəyə 1 kilometrdən 100 kilometrə qədər sürət yığılarkən bu adamların sifətlərindəki ifadəyə fikir verin. Burada onlara sadəcə 1.2 G miqdarında qüvvə təsir edir. Bundan biraz daha böyük G qüvvəsini yerdən qalxan kosmik şatlların içərisindəki kosmonavtlar hiss edirlər. Təxminən 3G miqdarında. Yəni, çəkisi 70 kg olan bir astronavt qalxış zamanı özünü 210 kg çəkidə hiss edir. Fikir versəniz, onlar həmişə üzü yuxarı doğru baxacaq şəkildə əyləşirlər. Bu da ani G qüvvəsi dəyişikliyi zamanı beyindəki qanın aşağı doğru çəkilməsini və ilk görüntülərdə gördüyünüz bu qardaşın düşdüyü vəziyyətə düşməmələri üçündür. Bu qardaşımız 6G miqdarındakı təsirdən sonra özündən getdi. Yəni, yarım dəqiqədən daha çox bu vəziyyətdə qalsa, o zaman beyin ölümü gerçəkləşə bilərdi. Bir dəqiqə müddətində 10G miqdarında huşu başından çıxmış şəkildə qalan insan böyük ehtimal öləcək. Hətta bir zamanlar belə bir mexanizm düzəldib intihar etmək istəyənlər üçün rahat və həyəcanlı ölüm metodu yaratmışdılar. Bu, hamımızın yaxşı tanıdığı Luna Park atraksiyonunun ölümcül olan versiyasıdır. Bu konstruksiya sizi 500 metr hündürlükdən aşağı buraxaraq 10G təsirini üzərinizdə yaratmaq və bunu bir dəqiqə ərzində qoruyub saxlayaraq sizə gözəl bir vəda partisi təşkil etmək üçün nəzərdə tutulmuşdur. Yaxşı ki, sadəcə kağız üzərində qaldı. Xüsusi qırıcı təyyarə pilotları və astronavtlar çox ciddi G qüvvəsi testindən keçirlər. Hər bir insanın maksimum G qüvvəsi dözümlülük miqdarı fərqlidir. Biri 9G qüvvəsində dözə və huşu başında qala bilər, digəri isə artıq 6G miqdarına çatdıqda özündən gedə bilər. Təbii ki, bu təsirə qarşı pilotların dözümlülüyünü artırmaq üçün xüsusi geyimlər, oksigen maskaları, nəfəs alma texnikaları tətbiq edilir. Avtomobillə gedərkən qəzaya düşdükdə və bir maniyəyə dəydikdə də ani olaraq G qüvvəsi artımı baş verir. Siz qəzada yaralanmasanız belə, G qüvvəsinin ani dəyişimi sizin beyninizin və daxili orqanlarınızın içəridə dağılmasına və ölümə gətirib çıxara bilir. Baxın, bu avtomobil saatda 120 km sürətlə düz maniyəyə çırpılır. Elə bir toqquşma zamanı sizə anlıq olaraq 400G miqdarında qüvvə təsir edir.
buradan kiminsə sağ çıxa biləcəyini düşünmək belə mənasızdır. Bəs tarixdə ən yüksək G qüvvəsinə məruz qalıb sağ qalan kimdir? İkinci Dünya Müharibəsindən sonra Amerika, xüsusi raketli xizək adını verdiyi konstruksiyalarda insan bədəninin G qüvvəsində olan dözümlülüyünü yoxlamaq üçün sınaqlar keçirirdi. 1958-ci ildə bu sınaqların birində Eli Bidding adında bir könüllü indiyə qədər qeydə alınmış ən böyük G qüvvəsi təsirinə məruz qaldı. Sürətlə hərəkət edən bu konstruksiya anidən yavaşlayanda Bidding saniyənin %4 hissəsi həcmindəki bir zaman dilimində 82,6 G miqdarında bir təsirə məruz qalmışdı. Hospitalda şokdan ayıldıqdan sonra göz və dəri kapilyarları partlamış və kiçik daxili qanaxmanın olduğu üzə çıxmışdı. Ancaq bu təsirə 0,4 yox, 1 və ya 2 saniyə məruz qalsaydı, böyük ehtimalla onun bütün sümükləri və orqanları dağılar və sağ qalmaq şansı olmazdı. Təbii ki, atom altı səviyyələrdə zərrəciklər bundan qat-qat daha böyük qüvvələrinə məruz qalırlar. Çox kiçik və sürətli olduqları üçün ani istiqamət dəyişmələrində zərrəciklərə təsir edən qüvvəsinin miqdarı da ağlı xəyala gəlməyən hədlərə gəlib çatır. Kainat tarixindəki ən böyük G qüvvəsinin isə kainatın başlanğıcı olan böyük partlayış anında olduğu ehtimal edilir. Hesablamalara görə təxminən o anda bu miqdarda bir G qüvvəsi yaranmışdır. Hələlik dostlar, yeni videoları qaçırmamaq üçün kanalımıza abunə olmağı unutmayın.